Demək olar, son vaxtlar çox gəlirik bu ölkəyə, xoşdur mənim üçün. Və bu komanda, bu ölkənin fərqli-fərqli komandalarına qarşı oynayırıq. Və həqiqətən, ümumiyyətcə, burada hər komandanın, demək olar ki, öz oyun fəlsəfəsi var. Və Ammonia biraz onlardan, demək olar ki, fərqlidir. Düşünürəm ki, bizim üçün sabah meydanda daha çox düşünmək lazım olacaq və istəyirik burada yaxşı oyun göstərək və inşallah çalışıb meydanda ən yaxşısını, ən düzünü edəcəyik ki, bu komandaya qarşı həqiqətən həm aktiv olmalıyıq, həm diqqətli olmalıyıq, həm də bu komandanı 90 dəqiqə demək olar ki, nəzarətdə saxlamalıyıq. Və belə düşünürəm ki, inşallah sabah ən yaxşı oyunlarımızdan birini oynayacağıq.